Salam dostlar, bu günləri yenə də sizinlə cümə günü həmişə olduğu kimi görüşürük. Bu gün də həftənin bir sıra hadisələri haqqında sizə öz münasibətimi, öz fikirlərimi bildirmək istəyirəm. Və ilk növbədə keçən həftə danışdığımız mövzunu müəyyən mənada davam eləmək istəyirəm. Çünki o mövzu ilə əlaqədar bu həftə ərzində çox ciddi proseslər və dəyişikliklər baş verib. Deməli, bilirsiniz, o mövzu İçəri şəhərdə qala divarları yaxınlığında gedən tikinti işləri idi, müəyyən yaşayış obyektlərinin orada tikilməsi ilə əlaqədar idi. Bu prosesə ictimaiyyət ciddi şəkildə etiraz bildirmişdi və tarixi abidələrə, abidələrin qorunmasının vacibliyi Azərbaycan ictimaiyyəti arasında, xüsusən sosial şəbəkələrdə ciddi şəkildə müzakirə olunmuşdu və bizim də keçən dəfəki verilişimiz bəs bu məsələ barədə idi. Amma biz o verilişi çəkəndə, yəni biz o məsələyə özümüzün nigarançılığımızı bildirəndə paralel olaraq başqa prosesdə gedmişdi. Dövlətin ikinci şəxsi, birinci vitse-prezident Mehriban Əliyeva İçəri şəhərə gedmişdi və BBC-yə müsahibə vermişdi. O müsahibədə əsas elementlərdən biri ondan ibarət idi ki, o da qala divarları yaxınlığında onların örtülməsinə səbəb ola biləcək hər hansı tikintilinin mövcudluğuna, aparılmasına etirazını bildirilmişdi və demişdi ki, istənilən tikili qala divarları, tarixi abidələri gizlətməməlidir və oradakı deməli, obyektlər bir mərtəbəli olaraq tikilməlidir. BBC bu müsahibəni verəndən sonra və bunun ictimailəşəndən sonra cəmaat arasında çox diqqət cəlb eləyəndən sonra protestlər ona gətirdi ki, o tikintilərə aparanlar artıq bütün hazırlıqları görmüşdülər ikinci mərtəbənin qaldırılmasına. O prosesi dayandırdılar və elədikləri bəzi o hazırlıqları götürdülər. Yəni, proses müəyyən mənada pozitiv şəkildə öz həllini tapdı məhz birinci vitse-prezidentin BBC-yə verdiyi müsahibədən və bu müsahibənin ictimailəşməsindən sonra İçəri şəhərinin rəhbərliyi də bu məsələyə müdaxilə etməli və öz səhvlərini düzəltməli oldu. Bu proseslə əlaqədar bir məsələni də qeyd eləmək istəyirəm ki, dünən də dövlət başçısı bir fərman verib. Bu fərman vaxtı ilə İçəri şəhərin qorunması haqqında olan verilən fərmana müəyyən dəyişikliklərlə əlaqədardır. Mən inanmaq istəyirəm ki, bu fərman da prosesin daha da genişlənməsinə, yəni tarixi abidələrin qorunması istiqamətində ciddi inkişafa gətirib çıxaracaq. Amma mən burada bir məsələni xüsusi qeyd eləmək istəyirəm ki, o fərmanın dilində, yəni biz hələ bunu araşdıracaq, öyrənəcək, görək ki, bu fərman nə dərəcədə o tarixi abidələrin qorunması üçün qorunmasına xidmət edə biləcək bir fərmandır. Amma mənim o fərmanda diqqətimi cəlb eləyən bir ifadə oldu ki, mən hesab edirəm ki, ola bilər bu redakta səhvidir, ola bilər ki, bu müəyyən mənada belə deyək, işə qeyri-peşəkar yanaşmanın nəticəsidir. Orada belə bir ifadə var idi ki, İçəri şəhər qoruğu, hərfi mənada deyirəm, mədəni irsin məhv edilməsinə icazə verə bilər. Yəni, mədəni irsin məhv edilməsinə icazə vermək öz-özlüyündə neqativ yük daşıyan bir ifadədir. Yəni, məntiqlə belə çıxır ki, sabahları o qoruq Qız qalasının da dağıdılmasına icazə verə bilər, nə bilim, Şirvan şəhərlərinin də sökülməsinə icazə verə bilər. Mən ümid eləmək istəyirəm ki, bu sırf texniki xətadır, redakta xətasıdır və bu aradan götürüləcək və ümumiyyətlə, fərman bütövlükdə belə deyək, tarixi abidələrin qorunmasına da öz töhfəsini verəcək. Burada bir məsələni də qeyd eləmək istəyirəm. Bax, indi çox gözəl bir şans yananıb
ölkə rəhbərliyi üçün bu istiqamətdə özünün belə deyək, o xoş niyyətini nümayiş elətdirmək üçün. Malakan ibadət evi var. Onun o sökülmək təhlükəsi ilə üzləşib. Ümumiyyətlə normal ölkələrdə 100 yaşından çox olan bütün abidələr qorunmalıdır və qorunur. Və bu da mən hesab edirəm ki, bu da tarixi abidədir. Kifayət qədər gözəl abidədir fasadı etibarilə və ona görə də onun qorunmasına ehtiyac var. Və tarixi abidənin tutaq ki, xüsusi kiminsə xüsusi mülkiyyətində olması həmin o xüsusi mülkiyyətçiyə tarixi abidənin sökülməsinə icazə vermir. Bunu dövlət qoruyur. Bu çox vacib bir məsələdir. Burada diqqəti cəlb eləyən ikinci məsələ ondan ibarətdir ki, bilirsiniz, bizim hökumət çox tolerantlıqdan, haqlı olaraq tolerantlıqdan, yəni bizim irsimizdə tolerantlıqdan, tutaq ki, multikulturalizm ənənələrindən və s. ənənələrindən danışır. Qoşuluram buna, amma bunu əməli şəkildə sübut eləmək üçün konkret imkan var. Yəni, bu Malakan ibadət evinin qorunması. Çünki Malakan ibadət evi tutaq ki, Azərbaycanın qucaq açdığı bir zümrənin, tutaq ki, hardasa təqiblərə məruz qalmış, sonra buradan köçürülmüş bir zümrəyə qucaq açmasının nümunəsidir. Və Malakanlar Azərbaycan tarixində az rolu oynamayıblar. Yəni, Azərbaycan mədəniyyətinə az tövbə verməyiblər. Mən çox danışmaq istəmirəm. Bir misalı çəkə bilərəm ki, Anatoli Banişevski, məsələn, futbolçu Anatoli Banişevski artıq Azərbaycan tarixinin çox vacib bir elementlərindən, şəxsiyyətlərindən birinə çevrilib. Mənim danışmaq istədiyim ikinci məsələ bu keçən həftə kifayət qədər müzakirə olunmuş dinin tədrisi məsələsidir, məktəblərdə tədrisi məsələdir. Bilirsiniz, bizim hökumət orqanları kifayət qədər bir-birini inkar edən bir neçə açıqlama verdilər. Gəh dedilər, tədris olunacaq, gəh dedilər, tədris olunmayacaq. Sonra tutaq ki, komitə bu məsələyə öz izahını verdi. Mahiyyətə aid bircə şey demək istəyirəm. Asil Vəzirovanın çox gözəl bu barədə bir yazısı vardı. O deyir ki və mahiyyət də bundan ibarətdir. Müasir dövlət də belə olmalıdır. Burada həm din azadlığının qorunması var, həm sekulyar dövlətin prinsiplərinin həyata keçirilməsi var. Məsələ burasındadır ki, vaxtilə John Locke da bilirsiniz, o liberal demokratik quruluşun əsaslarından biri olan sekulyar quruluşun ideoloji əsaslarını qoyanlardan biri olan John Locke deyirdi ki, dövlət dini öyrədə bilməz. Çünki dövlət də səhv ola bilər. Yəni, dövlət bu prosesdən kənarda qalmalıdır. Dövlət nə edə bilər? Aysel xanımın dediyi kimi, dövlət məntiqli, tənqidi düşüncəsi olan şəxsiyyət yetişdirə bilər. Yəni, belə bir şəxsiyyət, məntiqi olan, təhlil qabiliyyəti olan, tənqidi yanaşma qabiliyyəti olan ki, məktəb də, ali məktəbdə mütləq bunu belə şagirdinə, tələbəsinə öyrətməlidir. Bunu öyrədəndən sonra artıq o ixtiyar, necə qulluq eləmək, necə dindar olmaq, hansı dini qəbul eləmək, vaxt da dini qəbul eləməmək bu insanın şəxsi, belə deyək, azadlıqlarına aid olan, şəxsi seçiminə aid olan bir məsələdir. Dövlətin məqsədi adekvat vətəndaş yetişdirmək olmalıdır. Yəni, ona dinə necə qulluq eləməyi öyrətmək olmamalıdır. Məsələ, deyə bilərsiniz ki, axı, burada dövlətin məqsədi heç də din öyrətmək deyil. Amma, məsələn, mən dini komitənin rəhbərinin bir müsahibəsini oxudum bu həftə içində. Orada təxminən belə bir şey vardı. Bir ibadət nə əlaqədar özünün mövqeyini bildirir. Hətta mən o mövqe ilə mənə razıyam. Amma sonra müsahibəni çox maraqlı bir sözlə qutarır. Deyir ki, mən hesab edirəm ki, bu cür olsa Allaha xoş gedə bilər. Yəni, artıq bu dinə necə ibadət edilməsinin bir növ təlqin edilməsidir. Bu, dövlətin din satması deməkdir. Dövlətin dini işlərə müdaxilə edilməsi etməsi deməkdir ki, bu qətiyyən yol verilməzdir. Nəhayət, mən bugün üçüncü bir məsələ haqqında da danışmaq istəyirəm. Bu da mətbuat azadlığı məsələsidir. Bugün mətbuat azadlığı günüdür. Çox vacib bir gündür. Bilirsiniz, indi şablon da çıxsa onu deyim ki, mətbuat ümumiyyətlə dördüncü hakimiyyət sayılır. İcra hakimiyyətindən, qanunvericidən, məhkəmə hakimiyyətindən sonra dördüncü hakimiyyət
sayılır və bunun cəmiyyətdə rolu olduqca böyükdür və vacibdir. Sadəcə olaraq bizdə mətbuat azadlığı ilə əlaqədar çox ciddi problemlər var. Bu problemlər ondan ibarətdir ki, bizdə tutaq ki, televiziyalar var, amma biz bu televiziyalardan tənqidi fikirlər eşidə bilmirik. Əsaslı tənqidi fikirlər eşidə bilmirik. İkincisi, tutaq ki, bizdə çap mediyası tamamilə sıradan çıxıb. Hətta internetdə də, belə deyək, müəyyən saytlar faktiki olaraq hökumət tərəfindən bloklanıb. Mətbuat azadlığı tənqid azadlığı deməkdir. Yəni, televizorlardan ancaq tərif demək, ancaq uğurlardan danışmaq bu mətbuat azadlığı deyil. Bu daha çox propagandadır. Mətbuat azadlığı tənqidin icazə verilməsidir. Tənqidə şərait yaradılmasıdır ki, dövləti idarə edənlər, ictimaiyyət, cəmiyyət o tənqiddən nəticə çıxarıb inkişaf eləyə bilsin. Bugünlük bu qədər. Çox sağ olun.